Oktay Əliyevin ölümü ilə bağlı detallar, sükan arxasında nə baş verib? Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Soy Production'ın rəhbərlərindən olan Siyavuş Hüseynli bir neçə gün əvvəl avtomobil qəzasında dünyasını dəyişən əməkdar mədəniyyət işçisi Oktay Əliyevin ölümündən danışıb. Səhər mərkəzi verilişində qonaq olan Hüseynli onun ürək əməliyyatı olunması məlumatlarını yalanlayıb. Dedilər, ürəyindən əməliyyat olub. Yox, yalandır. Sükan arxasında huşunu itirib, onunla da idarə etməni itirib. Onun nədən öldüğü bilinmir. Bilinmir, infarkt olub, yoxsa damar tıxaclığıdır. Hazırda analizlər aparılır. Verilişdə qonaq olan xalq artisti Mübariz Tağıyevin deyirlər, yuxu aparıb sözlərinə rejissor, yuxu olsaydı onu səsləyiblər. Çağırıblar, oyanmayıb. Oyanardı. Dilara Əliyeva dedi ki, çağırdıq, amma huşu getmişdi. Düzgün cavabı həkimlər açıqlayacaqlar cavabını verib. Qeyd edək ki, Oktay Əliyev avtomobil qəzasında dünyasını dəyişib. Onun həyat yoldaşı əməkdar artist Dilarə Əliyeva və xalq artisti Mehriban Zəki həmin qəzada avtomobildə olub. Dilarə Əliyeva xəsarət almayıb. Zəki isə hazırda xəstəxanada müalicə alır.